Şəmkirdə bıçaqlanma hadisəsi baş verib. Hadisə şəhərin Habil Əliyev küçəsində qeydə alınıb. 55 yaşlı Natiq Abbasov, onun həyat yoldaşı 51 yaşlı Sevda Abbasova və ailənin nəvəsi 9 yaşlı Xədicə Abbasova bıçaqlanma diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Dünən gecə xəstəxanamıza yaxınlarının köməkliyi ilə 3 xəstə daxil olmuşdur. Abbasov, Natiq və onun ailə üzvləri idi. Təcili tibbi yardımda bunlara ilkin olaraq yardım göstərildi. Bunların hər üçündə bıçaq yarası idi, kəsilmiş, deşilmiş xəsarətlər var idi. Bunlara yaraları cərrahi işlənildi. Abbasovun Atikdə xəsarət döş qəfəsində daxilə keçmiş yara olduğu üçün bilavu drenajı qoyuldu və stasiyonar şöbədə yerləşdirildi. Xəstəliyi keçirdiyi əməliyyata uyğundur. Digər ailə üzvlərindən həyat yoldaşı və nəvəsində xəsarət, yəni stasiyonar şəraitə ehtiyac olmadığından onların yarası həyat yoldaşının qulaq seyvanında kəsilmiş, deşilmiş yara var idi. Cərrahi işlənildi və nəvəsində bədəndə çox sayılı bıçaq xəsarətləri var idi. Onlar da cərrahi işlənilmədən sonra ambulator müalicəyə göndərildi. Bunların heç bir ədavəti yoxdur. Çox səmimi, həm dost, həm qohum, həm kirvədlər. Heç gecə saat 12 radələrində hamısı yatıb, keçib hasarın üstündən evə, evin qapısı da açıq olub. İçəri girib, içəri girən kimi birinci eltimin üzərinə gedib. Eltimi vurub. Eltimi vurandan sonra eltim şunu itirib, böyründə nəvəsinə yatırmış, nəvəni vurub. Nəvəni vurub, nəvə qışqıranda qaynım da uzanıbmış. Elə bilib oğludur, girən uşağı öpüb çıxacaq. Qalxıb, qalxanda görüb ki, nə qızdan, nə yoldaşından səs gəlmir. Tik qalxanda bunu vurub. Bunu vuranda burcu bunu saxlayıb, əlini saxlayıb. Ki, yəni ikinci səfər bıçağı çıxardıb vurmasın. Oğlanlar da evdə yatırmış. Bu qışqırıb ki, tez gəlin də belə bir vəziyyətdə heç tanımıyıb əvvəlcə uşağı. Deyir, telefonun çıxını yandırdım, bunun üzrə tutanda gördüm ki, bu həmən uşaqdır. Kimdir o adamın? Fuad. Bu uşaq xəstədir. Neçə müddət dəlixanada yatıb. İndi də orada yatmalıdır, yəni müalicəsinin vaxtı idi, getməli idi. Elə o müddət ərzində vot-vot belə. Qeyd edək ki, hadisə yerinə polis əməkdaşları cəlb olunub. Aparılan araşdırmalar nəticəsində qeyd olunan şəxslərə xəsarətlər yetirməkdə şübhəli bilinən qonşuları dəfələrlə ruhi əsəb dispanserində müalicə almış 1990-cı il təvəllüdlü Fuad Məmmədov saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir.